Alağa Şıxlınski, Mehmandarov. Alağa Şıxlınski, Səmad bəy Mehmandarov. Sonra başqa kim deyim sizə? Belə əsas bunlar olubdur 1918-ci ildə. Birinci qurucusu Məmmədvəli Rəsuladır. O yaradıb. Milli ordu quruculuğundan deməli 18-ci illərə geçsək, Məmməd Əmin Rəsulzadə, Alağa Şıxlınski, sonra çox adamlı. İndi mübariz Movu. Heç kimi. Birinci elə ordu qurucumuzun dahisi Bani Seyidər Əliyev olub da bizi bu yerə çıxardı. Əhrəmamız elə Çingiz Mustafayev. Alağa Şıxlınski, keçmiş generalımız. Mehmandarov, keçmiş generallarımız. Xoyski, hansı ki bizim Məmməd Əmin Rəsulzadə devrində rəhbərimiz olub. Səməd bəy Mehmandarov, Alağa Şıxlınski. Tanımam. Şıxlınskini, Mehmandarovu əsrimizin əvvəllərində, xalq cümləti, ilk xalq cümləti dövründə. Ondan sonraki dövrlərdə də Əbülfəz Elçi bəy yada salmaq lazımdır. Topçu Başov, Alağa Şıxlınski. Mehman bəy var, sonra Həzəsan oldu. Əbülfəz Elçi bəydir. Möhkəmləndirən Heydər Əliyevdir.